Bravo, teşekkürler, teşekkürler. Solo Band grubu və bizim dostumuz, gözəl bəstəkar və müğənni Siva, Sevinç Ağa Siva. Hoş gəlmişsiniz. Hoş gördük. Sevinç xanım sizi hoş gördük studiyamızda. Hoş gördük. Bu qədər enerjini hardan alırsınız səhərdən? Mən hamı onu yiyir. Sabahınız xeyir. Bütün Azərbaycan xalqının sabahı xeyirli olsun. Təşəkkür edirəm. Günay, səni də görməmə çox şadam. Mən də çox sevindim. Çoxdan da görüşmürdük. Ancaq sosial media sağ olsun. Hamı bir-birinə sosial mediada görüşür, salamlaşır. Amma belə görüşlərə heç cür vaxt tapa bilmirik. Yəni şəhərdə də görürsünüz necə tıxaclar var. Bir yerdən bir başqa istiqamətə gedənə qədər saatlarımız gedir, doğrudur. Mən əslində studiyaya girəndə bəndi ki gördüm. O enerjini əslində musiqidən, musiqiçilərdən. Oradan aldım musiqiçilərdən. Sənin enerjin burada backgroundda işləyən bütün kollektiv, əlbəttə hər zaman bol enerji ilə işə gələn dostlarımız. Gələndə də belə çox belə gözəl günəş çıxmışdı. Günəşli havadan artıq mən enerjini aldım. Əlbəttə gözəllikləri görmək lazımdır. Bugün təsadüfən həm Sevinç xanım, həm Solo Band qrupu, həm mən ağ qara geyinmişik və elə bir ki sözləşmişik bir-birimizlə. Elə həyatımız da ağdan qaradan ibarətdir. Amma bugün elə bir ki ağ daha çoxdur. Yəni müsbət hər zaman həyatımızda çox olsun. Dəyərli izləyicilərimiz. Sevinç xanım, bu günlərdə sizi gördük İtaliyada Beynəlxalq San Remo mahnı festivalında iştirak elədiniz, Azərbaycanı təmsil elədiniz. İstəyərdim bax bu haqda danışasınız. Deməli San Remo-ya getməyim biraz gözlənilməz oldu. Çünki sadəcə forum videoları oxularımı, canlı ifalarımı göndərmişdik və orada da sonradan bildik ki, biz minə yaxın insan belə müraciət eləmişdi və o mindən haradasa 80 nəfər keçmişdi və mənə dəvətnamə gələndə ki, siz artıq keçmişsiniz, sizi dəvət eləyirik, gözlənilməz oldu və təlaş içində hazırlaşmağa başladıq, mahnını hazırlamağa başladıq, bütün sənədləri hazırlamağa başladıq. Nəysə, getdik, deməli, noyabrın 2-si, 3-ü, 3-ü, 4-ü. Deməli, orada yarım final oldu. Bilirsiniz, biraz belə ilk dəfə Avropa səhnəsinə çıxırsan və Avropalıların qarşısında jürilər də əcnəbilərdir. Orada deyəsən, mən tanımadım, amma İtaliyanın məşhur bir müğənnisi orada Münsiflər heyətində idi. Yarım finaldan sonra artıq, hətta biz deməli, yarım finala qədər bizdə orada deməli rehearsal oldu, məşq. Məşq oldu və məşqdə artıq hamısının beynində artıq yaddaşa həkk olundum mən ki, güclü səsli Azərbaycanlı. Görürük görüntüləri hazırda, ekranda. Yarım finalda çox sağ olun. Yarım finalda isə hamısı mənə dedilər ki, siz birinci yeri tutacaqsınız, siz bizim favoritimizsiniz və artıq hiss elədim ki, hə, mən artıq diqqət mərkəzindəyəm. Hamı Azərbaycandan soruşurdu, hamı Qarabağdan soruşurdu. Çox qürur, məğrur bir hisslər keçirirdim orada. Yarım finaldan finala keçdim və diplomant oldum. Amma əsas odur ki, layiqincə təmsil elədim. Azərbaycanlı olmağımla fəxr edirəm həqiqətən də. Doğrudan da biz də elə musiqiçilərimizi, ifaçılarımızı xarici səhnələrdə görürüz. Onların müsabiqələrdə görəndə biz də qürur duyuruq. Elə mən də o dəqiqə yazmışdım sizə ki, nə yaxşı, nə gözəl iştirak edirsiniz belə bir nüfuzlu festivalda. Əlbəttə ki, davamını gözləyirik. Yəqin ki, bundan sonra çox dəvətlər sizə gələcək. Necə deyərlər? Əsas istək olsun. İstək əlbəttə ki, məndə var və dəvətlərə də açığım hər zaman. Çünki mənə elə gəlir ki, bu cür konkurslara, bu cür müsabiqələrə çıxmaq üçün səs imkanları vacibdir və musiqiçi özündən əmin olmalıdır. Sanırım o mənim əminliyimə iki qat əminlik qatdı. Həqiqətən də mən bunu özümdə hiss elədim. Böyük bir təcrübə oldu mənim üçün. Çünki mən delegasiyasız getmişdim. Yəni ki, tək prodüserla ikiniz gedəndə bütün elə bir ki, o məsuliyyət... Amma oradakı iştirakçılar yəqin ki, bir ordu ilə hərəsi iştirak eləyirdi. Yanlarında çox insanlar var idi. Yəni ki, bir neçə ölkədən var idi. Həqiqətən də dəstəkçi... Orada deməli, Köhnə Sovetlər Birliyindən Kirgiziya idi, Estoniya idi, Qırğızistan idi, Estoniya idi. Estoniya finala keçmədi, amma Qırğızistan keçdi finala. Libanondan var idi, Rumuniyadan var idi, Argentina, Braziliya, Kanada.
dünyada, dünyanın her bir yerinden, bütün her bir yerinden iştirakçılar var idi. Sanremo Senior, eyni bu teşkilatın nezdində Sanremo Junior var. Ha, orada da uşaqlar üçün, orada da benim indiki tələbəm, vokal üzrə tələbəm Fidan Hüseynova yer tutmuştu. Ha, ne güzel. Fidan da çok güzel sesi var. Pray for Gence, Pray for Gence bizim birlik kompozisyon. Ben görmüştüm o doğrudan da Fidan çok istedatlıdır ve inanıyorum ki gelecekte güzel bir belə nüfuzlu festivallardan müsabakalarda Azerbaycan'ı temsil edecek. Bak hele Pray for Gence'den söz düşmüş genelde pandemiya vaxtında ister müharibə vaxtında sizin çok yani faaliyetinizi gördüğü bir dəqiqə dayanmırdınız her defa yeni layihələrlə siz de aktiv idiniz çalışırdınız ki Azerbaycan'ın sesini xaricdə eşitdirəsiniz çünkü mahnı da məhz İngiliz dilində yayınlanmışdı. Heç nə yani ki önceden düşünülmür elə bir zamanlarda. O dərhal Gəncədən sonra, Gəncə hadisələrindən sonra dərhal bir gün sonra artık o məndə o fırtına ki yaranmışdı içimdəki bütün o emosiyalar hamısını verdim mahnıda. Ve hiç mən bilmirdim ki biz onu çıxardacaq, çıxartmayacaq. Ama çok istəyirdik ki biz onu məhz İngiliz dilində dünyaya çatdırmaq üçün. Ne kadar indi bunu bacardıq bilmirəm, ama maksimum elimizdə nə gəlirdisə biz onu elədik. Her bir Azerbaycanlının borcudur ve onu hiç borç kimi de yok. Biz yani onu etmeseydik biz kalabilmezdik. Musiqiyle bütün dünyaya sesimizi eşitdirdik. Elbette ki Sevinç xanım siz ve diğer bizim ifaçılarımız da var idi ki onlar da bu məqamda ehtiyaç olan bir məqamda sesimizi duyurdular. Yaratda da sizin Yaratla da güzel layihələriniz var. 2019-cu ildə Yarat Müasir İncəsənət Mərkəzində solo konsertim başladı və müğənnilik fəaliyyətim də orada məhz başladı. İlk dəfə sonra ikinci solo konsertim isə Nəsimi layihəsi idi. O da çok büyük bir ajataşla karşılandı və ondan sonra siz əks sədası çok güzel oldu. Böyle ve ondan sonra artık emin oldum ki mən müğənni kimi səhnədə fəaliyyət göstərməliyim. Çünkü öncələr ancaq bəstəkar kimi, film bəstəkarı kimi müğənnilərlə işləmişəm. Azərbaycanın çok tanınmış popüler müğənnilərinin repertuarı həmişə sizin mahnılarınızla zəngin olub. Biz de o həmin prezentasiyalarda çok iştirak eləmişik. Siva yaranandan sonra müğənnilərə mahnı vermirsiniz. Daha ancaq onlar yəqin həsrət qalıblar sizin mahnılara. Siva olandan sonra desem biraz egolu olmuşam. Artık egolu olmuşam. Belki de menden istiyorlar mahnı. Aslında vermişim bir iki insana mahnı. Sadece ben müğənnilere mahnını verende pul istemeyi o bəzən deyirlər ki ben sadece dostyana veririm mahnını ve daha çok mahnıları ki özüm bəstəliyirəm, özümü hiss edib bəstəliyirəm bu son 2-3 ildə. Özümü hiss edib bəstəliyirəm fəaliyyətimdə. Ona görə daha çox özümə diqqət ayırıram. Bunlardan biri də Rüya kimi mahnısıdır. Ama mahnım değil, Nadir Qəzənfəroğlu, Məryəm Əlibəylinin sözlərinə. Biz onu sadəcə bir il öncə yenidən, yeni nəfəs verdik ona, klip çəkdik. Bütün o serialı, Bəyəz Həyat serialı. Sizin ifanızda doğrudan Sevinç xanım çox təsirli, çox gözəldi və indi elə istəyərdik. Bax, tamaşaçılarımız da məmnun olalar. O, həmin Röya kimi mahnısını eşidək. Məmnuniyyətlə, məmnuniyyətlə. Dinli. Çok teşekkür ederiz. Studiyamıza geldi. Sizden yeni yenilikler gözlüyor. Her zaman böyle enerjili, her zaman böyle nece değerler yaradıcılık dolu bir hayat arzuluyorum size. Çok sağ olun. Ve enerjini sizden kimden alırsınızsa onlar da her zaman yanınızda olsunlar. Amin. Çok sağ olun. Ben de teşekkür ederim davetinize göre. Çok hoş oldu. Çok güzel bir aurada bugün ben çıkışımı devam ederim. Buyurun. Röya kimin?